Baykar Uçuş Tədris Mərkəzində Bayraktar TB2 PUA operatorluğu təhsil alan Azərbaycanın Hərbi Hava Qüvvələrinin 77 hərbçisi tədris prosesini uğurla başa vurub. PUA pilotu, növbətçi komandir, yük operatoru və texnik vəzifəsini icra edəcək Azərbaycan əskərlərinə sertifikatlar Baykar Uçuş Təlim Mərkəzində təşkil edilən mərasimdə təqdim edilib. Sertifikatların verilməsi mərasiminə Baykarın baş direktoru Haluk Bayraktar və Baykar texnoloji lideri Selçuk Bayraktar katılıp. Bizim içimizde de gençlik yıllarımıza ait büyük bir yaraydı bu Karabağ meselesi. Allah'a şükür bugün milli teknolojimizle kendi geliştirdiğimiz bütün elektroniğinden yazılımına, mekaniğine, aerodinamiğine her şeyi tasarımımıza ait olan, milletimize ait olan bu insansız hava araçları büyük bir başarıya imza attı. Bütün dünya muharebe tarihinde de sizlerin sayesinde, Azerbaycan Silahlı Kuvvetleri sayesinde, Türk orduları sayesinde dünya tarihine geçmeyi başardı. Zafer sadece teknolojiyle olmuyor. Teknoloji sadece bir anlamda kuvvet çarpanı. Bu zaferin asıl mimarı canlarıyla, kanlarıyla, her şeyleriyle kendini ortaya koyan şehitlerimizdir. Birçoğu bir kez bile Karabağ'ı göremeden büyüklerinden duydukları hikayeler ile büyüyen bu kahraman evlatlar analarına, babalarına ve Azerbaycan halkına Karabağ hediye ettiler. Ne mutlu ki bizler de milli ve özgün olarak geliştirdiğimiz SİHA'lar ile bu kutlu davaya hizmet etme şerefine eriştik. Özünüze ait olan SİHA'larınızda semalarınızda özgürce uçarak can Azerbaycan'ı korumaya devam edip bir daha asla güzel topraklarımıza namert eli değmesin. Ege'den Hazar'a kadar, Beşik'ten Mezar'a kadar, Azerbaycan, Türkiye, tarihin yazdığı destan, iki bedende bir can. Türkiye, Azerbaycan. Eşk olsun Türk orduları. Mərasimdə iştirak edən Azərbaycanın Türkiyədəki səfiri Xəzər İbrahim 44 günlük Qarabağ savaşı zamanı Türkiyə vətəndaşlarının Azərbaycana göstərdiyi dəstəkdən danışıb. Gecə gələndə mən, bax, inanın ki, bu qədər mənə məktublar gəlirdi. Türkiyənin hər bir yerindən biz Azərbaycan üçün nə edə bilərik? Biz qardaşlarımız üçün nə edə bilərik? Qurtuluş savaşı zamanında Azərbaycandan olan xanımlar qızıl küpələrini çıxardıb, altın trenlə Türkiyəyə göndərmişdir. Və təsəvvür edin, bir gün, axşam saat 11-12 idi, xatırlamıram, gəldim, mənə gətirdilər, görürəm ki, hər kəs toplanıb səfirlikdə. Bir 10 yaşlı qız çocuğu, 10 yaşlı, Antalya'dan. Azərbaycan Cumhurbaşqanı Sayın İlham Əliyevə məktub yazmış və bizim üzərimizdən göndərir. Və orada yazır ki, mənim dədəm mənə qızıl küpələr hədiyə etmişdir. Onun birini sizə göndərirəm, Azərbaycana dəstək olsun. Və kusura baxmayın, birini kaybettim. Və bizim üçün də o, bizim o analarımız, bizim bacılarımız, 100 il əvvəl göndərilən küpələr indi döndü. Azərbaycan Hərbi Hava Qüvvələri Komandanlığının yüksək hərbi vəzifəli şəxsləri də mərasimdə iştirak ediblər.